Bugün üçüncü günümüzə start verdik uşaqlar. Hə? Gedik indi səhər yeməyi yeməyə birinci. Bugünə planımız biraz hoponofoqla gəzməkdir. Və alın səpək əzuparka gedir. Amma hava belə küləkli olacaq bütün günü. Amma külək olmanı baxmayaraq istidir hava. 24 dərəcədir və isti küləkdir hətta. Gəldik səhər yeməyinə. Belə adlanır kafe memem. Amuletləri falan var belə. Banketləri. Gəldik indi səhər yeməyinə. Sonra gedəcəyik biraz hoponofoqa. Hoponofoqa gedəcəyik. Sonra da hatta bəlkə çoxlar özlərini yaxşan başlanır. Zooparka gedərik. Zoopark da bir dənə böyük bir parkın yerində yaşıllıq belə, yaşlı zonadır. Burgezi, mədələrin, sarayları olan bir yerdə. Durmuşuq. Biz avtobus dayanacağında avtobusumuzu gözləyirik. Biz qırmızı liniya ilə gedəcəyik. Bakın, bir dənə qızım qıcağında getdi, oturdu, fiqa baxdı, oturdu, çünki yer yoxdur. Köşü yerindədir bu qızım. Gəldik Borgezo villas tərəfə. Buradan gedəcək zooparka. Burada Bayranın heykəlini gördüm. Maraqlı gəldi. Hava biraz belə buludludur ara sıra. Külək əsir. Hoponopofdan düşdük, gəzdik, orada fırlandıq. Düşdük, indi gəlik biraz gedək zooparka gəzək. Zooparka saat 6-ya kimi açıq dələ ki, biraz uşaqlar heyvanları da görsünlər. Hey. Sən nəyə gəzirsən? Sakit gəzirsən? Bura doğrudan sakitçilikdir bu park. Borgese parkı. Zupak da buradadır. Bir də zooloji muzeyi də var burada. Amma doğrudan çox sakitçilikdir şəhərin. O basa-basından həm adam azdır, həm də səs-küy yoxdur. Nəysə. Zooparka gəldik, çatdıq bu da yol bağlıdır zoopark ki, hava pisti kürəklidir ona görə bağlıydı. Gəldik müzeyə, zoologiya müzeyi, çünki şey bağlıdır, zoopark bağlıdır. Maşın yatır, buraxacaq bunları. Bunu da çox maraqlı edə bilər, xromosomlar. Mitoxondriyalar hətta görsənirdi. Çox maraqlıdır. Qəşəng müzeydə axarda delfinlər sanki üzürlər. Hər yerdə ancaq italyanca yazılıbdır. İngiliscə heç bir informasiya yazılmıyıbdır. Çox maraqlıdır uşaqlar üçün. Burada çoxlu növ quşlar var. Orada qarğalar. Maraqlıdır, hamısında adlar falan yazılıb üzərlərinə. Növləri. Qartal falan hardadır? Orada görürəm flamingolar var. Burada ördəklər. O qartallar buradadır, Mürsəl, bax. Ooo, Mürsəl nə boydadır. Mən qartalam.
Hiç bilmirdim ki o kadar dişi var. Ne boş kız. Yaxtı durdu enerjiyle foldu. Şarj elədi. İçimiz enerjisizlik, bunun enerjisi var indi. Ha, get orada göster. Get göster, ben burada oturmuşam. Geldik bu yere. Buranı Aygün mənə məsləhət gördü. Burada badımcanlı yeməkdir, lazanya fason. Burada gnocchi deyirlər. Mənimki də gəlməlidir. Dadına baxın, görməyəcədim. Əldəyimin, bu qalır burada. Sabahınız xeyir. Biz artıq neçənci günü bilmirəm. Neçənci buludu bilmirəm. Bu günlərin planımızda var ki, qəşəng bir yerə gedək. Düzdü çöldə bu günə yağışlı havadır biraz. Belə gecə çox yağış yağardı, dəyişək biz yaxanda. İndi də yanıbdı, amma azca belə tökür. Gəldik indi yemək yerinə. Belə bir yerdir. Kafa Delle Comare. Bu bizə yaxındır və menülərinə falan baxmışdım, rəylər falan çox yaxşı idi. Yemək sifariş verdik, səhər yeməyi, baxa görə necədir. Yemək yerindən sonra taksi çağırmalıq və şəhərdən biraz uzağa Roma World adlanan bir yerə gedəcək. Qaldı ki, orada qədim romanlar necə yaşayıblar və s. Belə böyük bir parkdır və onların yaşam tərzini, yeməklərini, müxtəlif şovlar göstərəcəklər. Saytdə baxdıq, çox maraqlı görsənir. Əsas da bu iki dənə uşaq üçün edirik. Hə, gedək oranı da çəkəcəm bu günləri. Yəqin ki, bu günkü vlog oradan olacaq hələ. Mama, kaçın, gel. Yavaş tutak mesela canım. Geldik sonunda çatdıq deyəsən bu Roma World'a. Dəhşət. Taksistimiz İngilizcə danışmırdı. Yolu bilmirdi. Öz navigatorumuzdan gəlmişik. Yağış yağır. Sonunda başqa biraz uzaq yerdə düşdük. Artıq fırana qalmışdıq bu kişi ilə. İndi piyada gəldik, çatdıq. Gedək, başlayaq, görək. İnşallah ki, yağış daha yağmaz. Biraz damcılayır, biraz belə. Qədim Roma dünyasına girəcək. Orada dalaşırdılar da. Güləşirdilər. Yaxşı gəlin, gedək. Uşaqlar, kom. Hə, at var orada, qızım, gəl. Uşaqlar üçün burada balqabaq da qoyublar ki, özləri üçün düzəlsinlər. İndi biz gedirik, götürmüşdük paltarlar, roman, qədim roman paltarlarla gedirik indi marketdən götürməyə. Məkamsı saytda var idi, rəsmi saytda almaq olar. Uşaqlar üçün 10 avrodur, böyüklər üçün 15 avrodur və daha bahalılar da var idi və daha ağırlardır. Məsəl üçün, dəmirli olanlar 50 avroya idi. Biz ən simpullarını götürdük, qeynək, burada gezək. Ooo, nə qəşəngdir. Kostümlar verəcəklər bizə. Yəni bu parçaya 10 euro vermişik, hə? Biz elədik, siz eləmir, lazım deyir buna. Bu qədər pul vermək, vallaha. Wow, Laçın! Nə qəşəngdir sən, Laçın? Qraçın. Gedək gladiatorlara baxaq.
propri gladiatori. Eccoli, il nostro Valerio Silifer. Vi aspettate, vi aspettate, che vi ricordo che erano nelle loro case dove passavano la maggior parte del tempo prima di essere comprati dal lanista, l'imprenditore dell'antica Roma. Ecco qua che inizia il loro allenamento. Circa 5 kg di peso, uno scudo circolare, uno scudo rettangolare, eccolo, vedete sanguinante, continua la battaglia, tutto questo sotto gli occhi. So this guy will die. Morte! L'imperatore ha voluto la morte. Ecco qua che adesso il suo momento è arrivato. Provocato e costretto per la volontà dell'imperatore. Decide l'imperatore. De vakt verirler ki uşaklar burada özler içinde biraz meşgelesinler. Şeylerden de öğrenir ki necelenmeler. Al contrario, quindi colpo alla gamba, continuo a girare, esatto, così, e la stoppo, un'altra grossa. Burada firma kimi yer delikler, eyvanlar vesaire de var. O tarafta koyun, kuzu, inek falan da olmalıydı, bayağı gördüm orada. Burada strauslar yapar. Bak orada, orada at var. At var? Hı. At değil gülüm, o bence inek balasıdır. Aa, eşeğe bakın, uzun kulak. Uzun kulak, bir şey uzun kulağa bak. Can. Elindeki ne peki yemek istiyor? Bak kuzudu, kuzu. Kuzun elime eliyor, bak kuzudu, ay eli, ay, ay, kuzun, ay. Geçiyor, geçiyor. Bilet 15 avrodu giriş, yeməksiz, yeməklə 25 idi. 1 metrdən aşağı olan uşaqlar ödənişsiz, yəni Laçına biz ödəniş eləmədik. İndi istəyirik edək bunların yeməklərindən də dadından baxaq. Roman mətbəxinin və qladiatorlarına yiyirdilər. 3 sort dəsi menüları var, yeməkləri var, nə verirlərsə burada. Gedək görək nə yiyirik. Burada da əskərlərin yatdığı yerlər kimi düzəldiblər. Bu arada burada yatmaq da olar. Biletlər də var ki, gecələməklə də olar. Ondan sonra duranda səhər yeməyi falan da verir. Amma bilmiyorum, bu palatkalarda necə gecələmək olarsa, düzü desəm. Ama biz qayıdacaq və shuttle da var. Buradan saat 7-in yarısında. 6-6 kimi işləyir. Həftənin 2 günü işləyir bura sadəcə. 6 və bazar günləri. Və biz axşam shuttle-la Romaya qayıdacaq. Romanın termini stansiyasına. Buraya ise taksiyle geldik. Bunu da koyuplar. Uşaqlar da özleri için düzeldir bilirlər. Halloween vaxtı da gələn həftə burada nəsə yenə Halloween ile bağlı nəsə proqramlar olmalıdır. Biz indi gladiator show'ya baxdı. Bu da bunların xəritəsidir. Deyəsən bu olmayacak. Ben Hur atlarla kaçır deyəsən olmur. Yoxdur o. Gel kızım. Belə balaca bir kənd yaradıblar burada. Gəl qızım, gəl, gəl. Bu da eləməlidir, hər şeyi təkrarlamalıdır. Hoppa, gördün? Heç nə olmaz, dur, gəl. Okey. Otur birinci üstünə. Özü oturmalı deyilsən üstünə kişi. Hə, elə. Hoppa.
Yaxşı hoppan. Yaxşı hoppan. Ay kız deyə. Deyə alasın deyən gəlir qaqaş tələsmə gəlir gəlir. Ay kız gəlir də. Buradakı şovlar qurtardı. Bir dənə də şov qalmışdı. Vəhşi quşlar şovusu. Və başqa şov da belə yoxdur. Nəsə botanik yeri gəzdilər, hardakı aqarotları falan var. Meyvə tərəvəzlərini göstərirlər və s. və bal qabağı düzəldəcəklər Halloween üçün. Bunun yanında da düz yanında da bir dənə böyük park var, atraksiyon parkı. Haradakı baxdıq uşaqlar üçün də atraksiyonlar var. Ona görə indi keçəcək o tərəfə, ora gedəcək. Çünki axşama onsuz şatılın ödənişini eləmişik, bizi stasiyona kim aparacaqdı. O adam başı getdi, abroydu. Taksi ilə gəldik, 60 avro elədi. İndi elə belə boş-boşuna qayıtsaq. Çünki axşama kimi burada qalmaq istəmirik. Çox da böyük yer deyil imiş, gözlədiyimiz qədər. Və yəni ki, yarım gün bura bəs eləyər. Ona görə gedirik bu parka keçirək vaxtımızı. 6-ya kimi orada parkda qalaq, o birisi atraksiyon parkında. Ki, axşam da avtobusla qayıdaq Romaya yenidən. Buranın da adı belədir. Cinecittà World. Cinecittà. Bilmem, biz necə deyilirsən. Görək, bura necədir. Burada da çoxlu şeylər olmalıdır. Həm uşaqlar, həm böyüklər üçün. Atraksiyon parkıdır. Biletimizi aldıq bu parka. Saat 3-də girəcək birazdan parka. Mənə baxan güya qanlıdır. Qıpqırmızı eliblər onu. Bizə Niderlandda Six Flags var. Hə, olar. Ora oxşuyur. Oradan çıxardın da, tunel idi. Niyə getmədin tunellə? Oo. Questo è un chiaro momento di qualcosa. Cucu cucu elə bir dənə qorxma. Fay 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 qorxma. Aktor var demə salam. Burada kinolardan olanlardır. Qorxulu kinolar, fantastik kinolar. Boydadır. Oh, Spider-Man! Mürsəlin sevdiyi dinozavrlar. Bu dinozavrlar Jurassic World maraqlıydı da oradan. 3D eynək taxırsan və oturursan, tərpənirsən eləyəsə başım. Maraqlıydı. Xoşuma gəldi Jurassic World. Parkın içində belə bağlı bir yer də var. Indoor spell oynamaq yeri. Bizdə Niderlandda da buna var. Monkey Town deyirlər belə yerlərə. Sürüşməyə, qaçmağa, hoppamaq üçün belə yerlər var çoxdur. Amma bura çox hündürlər də var. Laçın ora çıxa bilməyəcəkdi onun deyə görə. Məsələ dedim ki, burada oynasınlar, heç olmasın. Nə boy da topdu. Non puoi pensare a un'altra di questo. Non si può. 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 Non
Grazie Ivan, abbiamo avuto una soffiata da il caccola. Mi ha appena detto che... Testa, questa è l'apertura anale, scendo del posto. Parkı gəzdi, bir iki yer qalıb qaranqı görmək olar, amma dəhşət yağış yağır indi, ona görə belə bir şeyin altında gizlənmişik. Livin yağır. Bir saatimiz də var ki, gözləməli gəl avtobusu. Ascoltando mio amico d'infanzia può cantare canzoni. Che volete voi? No, vorremmo che lei interagisca con il nostro pubblico. Quale pubblico? Con quale pubblico? Stanno qua sotto. Batti sinistro così e ti bacino di qui, la testa fa solo. Hoppa, çıxdı. Avtobusumuz artık birazdan geldiği için gidecek, indi dayanacak yerine, çıxışdan o tarafdadır. Bura hoşumuza geldi, maraqlıydı bura. Uçaydım bir yere geldi ama qədim yerdi. Bayağı tuvaletlerine gittim. Çok garib ve maraqlıydı. Maraqlıydı. Alınsa gelip çekeceğim bir defa. Buranı deyirdim biraz böyle. Geri adıdır. Kedimin tuvaletleri okşar. İki tane deser götürün. Do you have also gelato? Götürün uşaqlara. İzlediğiniz için çok sağ ol deyirik. Ha? Kanalımıza abone değilsinizsə kanalımıza abone olun. Ve like etmeyi unutmayın. Share de yazsa sevinirim.